Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin ali başkomandanı İlham Əliyevin göstərişinə əsasən, azad edilmiş ərazilərdə dislokasiya olunan bölmələrin hər tərəfli təminatı, qoşun xidmətinin təşkili və sosial məşədd şəraitinin yaxşılaşdırılması ilə bağlı həyata keçirilən tədbirlər davam edir. Müdafiə Nazirliyindən yeniyavaş Kama verilən məlumata görə, döyüş növbətçiliyi və qoşun xidmətinin yüksək səviyyədə təşkili, eləcə də şəxsi heyətin mənşət şəraitinin təmin edilməsi məqsədilə Xocavənd rayonu ərazisində müasir avadanlıqla təchiz olunmuş modul tipli 2 yeni hərbi hissə istifadəyə verilib. Qeyd etdik ki, komplekslərdəki xidməti otaqlar, kondisionerlər, mebellər, müasir tipli sanitar qovuşaqları, yataq ləvazimatları, mətbəx avadanlıqları və generatorlarla təchiz olunub. Hərbi birlik komandiri general-mayor Maisbərxudarov yeni hərbi hissələrin açılışı və Qurban bayramı münasibəti ilə ali başkomandanın və müdafiə nazirinin təbriklərini şəxsə-yetə çatdırıb. Onlara xidmətlərində uğurlar arzulayıb. Mərasimdə xidmətdə fərqlənən bir qrup hərbi qulluqçuya qiymətli hədiyyələr təqdim edilib. Azad olunmuş digər ərazilərimizdə yeni hərbi hissələrin tikintisi planlı şəkildə davam edir.